Türkiyə Suriyanın şimalında yeni dövlətin yaradılmasına imkan verməyəcək. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İstanbulda Xarici İqtisadi Əlaqələr Şurasının toplantısında çıxışı zamanı belə deyib. Qərbi ikili standartlarda ittiham edən Ərdoğan onların istəyinin Suriyanın şimalında yeni dövlət yaratmaq olduğunu bildirir. Dərdləri nəy? Kuzey Suriyədə yeni bir dövlət qurmaq. Biz belə bir dövlətin qurulmasına müsaadə etməyəcəyiz. Bu belə bilinməlidir. Türkiyə lideri qeyd edib ki, Ankara əvvəldən Suriyanın şimalında terrorçu təşkilatlardan azad olunmuş zonanın yaradılmasının tərəfdarı olub. Çünki Suriyanın şimalındakı terror təşkilatları Türkiyə torpaqları üçün böyük təhlükə törədir. Bu yüzden Türkiyə qoşunlarını həmin bölgələrə yeritmək məcburiyyətində qalıb. Akıl verməyə başladılar. Ne işimiz var oralarda? Yahu benim için buralar tehdit bölgeleri. Bizim terörden arındırılmış güvenli bölge diye bir tezimiz var. Başından beri bunu söylüyoruz. Eğer bu hallolmazsa Gaziantep her zaman tehditte. Kilis her zaman tehditte. Şanlıurfa her zaman tehditte. Bu arada Türkiye Prezidentinin Rusyalı həmkarı Vladimir Putin ile telefon danışığı baş tutub. Suriye böhranı hakkında danışan tərəflər Hələbdə təxliyə əməliyyatının uğurla başa çatmasından məmnunluq ifadə edib. Liderlər hesab edir ki, bütün Suriya ərazisində hərbi əməliyyatların dayandırılması, sülh prosesinin işə salınması və münaqişənin siyasi tənzimlənməsi üçün münbit şərait yaranıb. Ərdoğan Putini Rusiyanın Türkiyədəki səfiri Andrey Karlovun qətli ilə bağlı araşdırmaların gedişi ilə də məlumatlandırıb. Türkiyə və Rusiyanın hüquq mühafizə və xüsusi xidmət orqanlarının bu məsələdə koordinasiyalı işi xüsusi vurğulanıb. Bəxtiyar Fətullayev, ATV Xəbər.